Bismillahirrahmanirrahim. İnnel hamdalillah nahmeduhu ve nestaînuhu ve nestağfiruh ve na'ûzu billahi min şurûri enfusina ve min seyyiâti amâlinâ. Men yehdihillahu fe lâ mudille leh ve men yudlil fe lâ hâdiye leh. Ve eşhedü en lâ ilâhe illallah vahdehu lâ şerîke leh ve eşhedü enne Muhammeden abduhu ve resûlühü sallallahu aleyhi ve âli ve sellem. Emme ba'd. Fe inne astaqal hadîs kitâbullah وخير الهدي هدي محمد صلى الله عليه وآله وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. Mühterem arkadaşlar, ilk olarak yani Allah Subhanahu wa Taala'dan dileyirim ki her birinize bereket versin. Allah Subhanahu wa Taala bu meclisimizi mübarek eylesin ve siz güzel yani sebep oldunuz görüşmemize. Və belə məclis təşkil eləməyinizə, Allah Subhanahu malınıza, mülkünüzə, əhlinizə bərəkət versin. Və Rəbbimizdən diləyirəm ki, bütün sıxıntıda olan qardaşlarımızın sıxıntılarını qurtarsın, asanlaşdırsın. Və həmçinin də sizi sabit eləsin. Və Allah Subhanahu sizi bu dünyadan köçəndə xüsnü xatim üzərində köçən qullarını eləsin. Və haqqa kimi başa düşüb ona tabi olan qullarını eləsin və batil də daim batil kimi bilib ondan çəkinən qullarını eləsin. Bu da elə bir balaca bir risale idi. Rəbbimizin Allah müvəffəq eləyərsə bir gün bunu bitirərik. Yəni elm almağın ne dərəcədə müsəlmanın həyatında mühümdir. Elə Allah müvəffəq edir, elə bunu da sizdə burada oxuduq və axırıncı dərs də burada olacaqdır Allahın izni ilə inşallah. Deməli qardaşlar, məlumdur ki, əgər insan əgərlərin bir nəfəri örgədərsə, fərqi yoxdur müsəlmanların övladlarından, öz övladından. Və ya hansısa bir müsəlman övladından. Necə yəni oxumağa, necə yazmağa. Düzdürmü? Və o insan nə edir? Biraz vaxt keçir onun üzərindən. Sonra isə o özü artıq müəllim olur. Bu yolda. Və yaxud da ki, elm tələbəsi olur, elm əhli olur. Düzdürmü? Və müsəlmanlara fayda verir. Və nə baş verir ondan sonra? Və səsərlə ki, o nə eləyirsə, hansı əməli eləyirsə Allahın izni ilə, onun gözəl əməllərindən, salih əməllərindən o həmən örgədən müəllimə yazılır. Hər bir şey. Onun görə biz neyin əməliyik? Həris olmalıyıq. Yəni, o şərt deyil ki, insan, hər bir insan nə olsun? Elm tələbəsi olsun. Və sən ola bilsin ki, bugünkü gündə bir dənə hansısa bir qardaşın övladını götürərsən, adi, yəni belə də ərəb dilinin hərflərini örgədərsən. O da böyüyəndə sonra elm tələbəsi olar və yaxud da alimlik dərəcəsinə çıxar. Təsəllilə, o, onun gör nəyə səbəb olmuş olsun artıq sən və nələr sənə yazılır. Ona görə neyin əməliyik? Heç vaxt əməllərə kiçik baxmaq lazım deyil. Sən bax ki, o əməl həmçində günahlara. Bax ki, o əməl kim üçün olunur? Və həmçində günah. Balaca olsa belə gör, kimə qarşı onu eləyirsən? Və şimdi səni o günaha sövq eləyən. Şeytan möhlət aldı. Oturacam onların yolunda, qoymayacam xeyir iş görməyə onlara. Düzdür mü? Sən pis əməl eləyəndə, Allah'a asil eləyəndə bil ki, artıq Allahın əmrindən boyun qaçırıb şeytanın əmrinə yanı tabi olsan. Aydın da onun ki, daim biz çalışmalıyıq, neyək? Xeyir əhli olaq və xeyir əhli ilə birlikdə olaq. Bu da ki, necə ki bilirsiniz, Allah Rasul s.ə.v. dedi ki, Əddəllu aləl xeyri kefailihi. Bu da Müslimdə gəlir. Kim deyir, xeyrə işarə eləyərsə, təsəllin, işarə eləyərsə, o deyir, sankidir, onu deyir, eləmiş kimi sayılar. Adi işarə eləyirsən, artıq sən onu sanki eləmiş kimisən. Bu da kimin sözüdür? Allah Rasulü s.ə.v-in sözüdür, qardaşlar. فَعَلَيْنَا جَمِيعًا أَنْ نَلْتَفِتَ إِلَى هَذِ الْأَصْلِ الْعَظِيمِ وَهُوَ Bizim hər birimizin üzərimizdə düşür ki, necə şeyh burada qeyd edir, bu əzəmətli əsilə tabi olaq, onu yana əməl eləyək. Bu nədir qardaşlar? Birincisi, تَعَلُّمُ الْعِلِمِ Elm öyrənmək. وَلَعْمَلُ بِهِ İkinci nədir? Onu əməl eləmək. Üçüncü nədir? وَتَعْلِيمُهُ لِلْمُسْلِمِينَ Sonra artıq onu müsəlmanlara öyrətmək. Ardındır. Aydındır qardaşlar. Və yəvqə şeyin vahidun və huvə əd-dəvətu ilə zəlikə. Və bir şey qalır deyir, o da nədir?
yani buna dəvət eləmək, çağırmaq. Bu həmçindəki insan nə eləməli? وَالتَّرْغِيبُ وَالْحَثُ عَلَيْهِ لِأَنَّ رَبَّنَا تَبَارَكَ تَعَالَى أَخْبَرَنَا فِي سُورَةِ فِي كِتَابِهِ جَلَّ وَعَلَى وَهِيَ سُورَةُ الْقِصَارِ Və həmçindəki biz rəğbətli olmalıyıq, həris olmalıyıq buna. Nəyə? İlmi öyrənməyə. Ona görə ki, Allah subhanahu wa ta'ala bizə qısa surələrdə bildirdi. Və İmam Şafii də rahmetullah buna görə nə deyir görün? اِنَّ فِي الْقُرْآنِ لَسُورَةً لَوْ أَخَذَ بِهَا النَّاسُ Quranda deyir, həqiqətən bir surə var. Əgərəm deyir, insanlardır, onu götürsəydi, düzdür mü? لَكَفَتْهُمْ Onlara o kifayət eləyərdi. Təsəllin, üç ayədir cəmi. Quran demədi, yalnız üç ayə subhanallah. Üç ayə Quranda olan üç ayə surə deyir, kifayət eləyərdi onlara. Hər tərəfli kifayət eləyərdi. Bu da hansı surədir, qardaşlar? Bismillahirrahmanirrahim. وَالْعَصْرِ اِنَّ الْاِنْسَانَ لَفِي خُسْرٍ Asr surəsi. Allah subhanahu anh desir o vaxtda. اِنَّ الْاِنْسَانَ لَفِي خُسْرٍ İndi bunu açıqlayacaq Allah'ın izniyle. İnsanlar xüsran içindədir. Həqiqətən insanlar xüsran içindədir. اِلَّا الَّذِينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ وَتَوَاصَوْا بِالْحَقِّ وَتَوَاصَوْا بِالصَّبْرِ Yalnız o istisna gəlir üçüncü ayədə. Yalnız o şəxslərdən başqa ki, iman gətirdilər. Salih əməllər gördülər. Haqqı tövsiyə edədilər və səbir elədilər. فَاَقْسَمَ اللّٰهُ تَبَارَكَ تَعَلَى بِالْعَصْرِ وَهُوَ مَحَلُّ مُقُوعِ الْحَوَادِثِ Allah subhanahu wa ta'la andisir asrə. Bu da nədir? وَهُوَ مَحَلُّ مُقُوعِ الْحَوَادِثِ Bu da hadisələrin baş verən vaxtıdır. Bütün hadisələrin. İstir şər olsun, istir xeyir olsun. وَهُوَ الزَّمَانُ الَّذ۪ي تَجْرِي ف۪يهِ اَحْتَاثُ هَذَا الْعَالَمِ وَمَا يَقَوْ ف۪يهِ مِنَ الْخَيْرِ وَالشَّرِ Bu da hansı vaxtı şeyh deyir? Bu o vaxtı ki, o vaxtı bütün hadiseler baş verir alemde. Teselliyin. Bütün alemde. مَا يَقَوْ ف۪يهِ مِنَ الْخَيْرِ وَالشَّرِ Şer ve hemsinde xeyir. Ve Allah subhanahu wa ta'ala təsəllinci qaraşlar. اَقْسَمَ اللّٰهُ رَبُّ الْعَلَمِينَ بِالْعَصْرِ اَنَّ جِنْسَ الْاِنْسَانَ فِي الْخُسْرَانِ Allah subhanahu wa ta'ala qaraşlar, Allah subhanahu wa ta'ala and içir. Ne and içir? Alemlerin Rabbi. And içir ki insanlar xusran içindədirlər. And içir. اِنَّ الْاِنْسَانَ لَفِي الْخُسْرَانِ And içir sorum deyir yani ki insanlar xusran içindədirlər. Xusran nədir? Bədbəxtçilik, itki, sanki elə bilir ki, boğulur bura kimi var, girib balotaya boğulur, çıxa bilmir, o deməkdir. Yəni, heç nə də? Bəli, qəflət, hamısı ona daxildir. وَالْعَصْر يُقْسِمُ اللّٰهُ تَبَارَكَ تَعَلَى بِهَذَا زَمَن Asr, yəni Allah subhanahu wa ta'ala bu vaxtda, bu zamana and isir. أَلَّذِي هُوَ مَحَلُّ لِوُقُوعِ الْأَحْدَاثِ O hansı ki, o vaxtı ki, o andı ki, bütün hadisələr baş verir. Fil aləm minəl xeyr və şər. Xeyirdən və şərdən. Ənə cinsəl insəni fi xüsran. Ki, insan yanı cinsi olaraq bütövlü ilə xüsran içindədir. Və bəyyənə Allahu və bəyyənə Allahu təbərəqə təalə ənə cinsəl insəni fi xüsran. Və hədə min bəbihi. Deməli, Allah subhanahu təalə bizə burada bəyən edir ki, İnsanların yanı, cins olaraq bütövlü ilə hamısı xüsran içindədirlər. Və hədə min bəbi. Bu ikinci ayədə istisna yoxdur, qardaşlar. Gəlmir ki, istisna hansı insanlar xüsran içindədir, hansılarsa yox. İstisna üçüncü ayədə gəlir. Və hədə min bəbihi mə qaləhu Rasul s.ə.v. Və həmsində ki, Allah Rasul s.ə.v. deyir, bu dediyinə görə insanlar xüsran içindədir. Baxın, nə deyir Allah Rasul s.ə.v. Əd-dünya məl'unə Dünya məl'undur. Yəni, lənətləşibdir. Allah tərəfində lənətləşibdir. Yəni ki, nə deməkdir o? Yəni, Allah subhanahu wa ta'ala rəhmətindən uzaqdır dünya. Yəni, Allah subhanahu wa ta'ala rəhmətindən uzaqdır. Məl'unə mə fiyhə. Dünya da məl'undur. Və onun içində olanlar illə. Görünə də sorumdur, illə, yalnız. Zikrallahi, Allahı zikirdən başqa. Və mə vələhu. Və onun... Razılığına aparan əməllər. Yəni ki, həmən, həmən, oturmuşsan belə, Allahın razılığı üçün zikir məclisi qurmuşsan, düzmü? Bu da o məclisdəndir Allahın izni ilə. Yəni o, və mə vələ o deməkdir.
Ve alimen ve mutaallimen. Örceden ve örcedenden. Örceden ve örcedenden başka. Bu üç isimden başka hamısı bir şey nerede? Bu dünyada mel'un salir. Görün neyin dalınca yanlışı ve necə hərislə qaçırıq. Hansı ki bu dünya Adem aleyhisselama ceza olarak verildi. Düzdür. Ve beyyene Resulü sallallahu aleyhi ve sellem enne dünya ba'idatun min rahmetillah. Ve Allah Resulü sallallahu aleyhi ve sellem bize beyan eledi. Açıkladı ki bu dünya Allah'ın yani rahmetinden uzaktı. Ve enne ma fiha ba'idun min rahmetillah celle ve ala. Ve hemsinde onun içinde neler varsa hamısı Allah'ın rahmetinden uzaktı. İlla men istesnahu en-nebi sallallahu aleyhi ve sellem. Yalnız Allah Resulü sallallahu aleyhi ve sellem istisna elediğinden başka. Yani ed-dünya mel'una nizi şey kabahta geldi. Mel'una ma fiha illa zikrallahi ve ma valahu ve alimen ve mutaallimen. Yani kardeşler budur. Onun için neymek lazımdı? Baxmaq lazım ki neyin dalınca gedirik? Neye həlislik göstəririk? O demek değil ki müsəlmanlara kardeşler yani kazanmaq nədir? Haramdır. Olmaz işləmək. Yox, estağfurullah. Saz doraq. O sen işlediğin iş seni gayeden uzaklaştırır mı? Yani seni Allah'tan uzaklaştırır mı? Allah'ın zikirden uzaklaştırır mı? Onda o artık nedir? Artık sen neyin emelsen? Allah'ın zikirini terk edemeyeceksin. Terk edeceksin o işi. Korkma ruziden. Allah subhanatı verecektir. İster insan var ya Allah korusun. Gidip oğruq eləsə, haval yoldan eləsə. Sanki elə bilir ki oğruq eləsə bu çok kazanacaktı. Ona Allah subhanatı halal yoldan da verecekti. Yani çünkü Allah razı olsun daha ki Adem evladı ahırızı lokmayı böyle ağzına koymayınca yani yemeyince ölmeyecekti. Ne yazılıbsa gelderin onu yani o verilecekti ona. Sadece biri məsələn bu yol seçir o yoldan gelir. Biri halal yol seçir halal yoldan gelir. İşlemek de bize olar. Hamısı Allah'ın izniyle halal nimetler hamısı müsəlmanlar üçündür. Sadece illa ki o qəlbinə daxil olmasın, elinde olsun. Çünkü biz yani o bu dünyanı da istifadə eləmək sanki bir kesit kimi. Yani o dünya geldi, sen onu istifadə eləməlisən Allah'ın razılığını kazanmak için. İnsanların razılığını kazanmak için yok. Vesaire, ahir yok. Ve burada ki şeyh deyir ki, وَذِّكْرُ مَا وَلَاهُ يَدْخُلُ فِي الْعِلِمِ Ve zikirde ve hemsindeki ona aparan yollar, yani xeyir əməllər, hamısı deyir, elmə daxil olur. فاستثنى الله تبارك وتعالى على لسان نبيه صلى الله عليه وسلم فيما أحوى إليه والسنة وحي من الله جل وعلا والله سبحانه وتعالى استثناء الذي رسول الله صلى الله عليه وسلم دليله فيما أوحى إليه هانزنج وحي لدونا والسنة وحي من الله تعالى سنة وحدي الله سبحانه وتعالى bir sünnədə gəlirsə, artıq bilinirsə ki, bu Peyğəmbər s.ə.v. səhih hədisidir bu, bil ki, bu da vəhdi Allah s.ə.v. aldın. Çünki Allah Rasulü s.ə.v. özündən bir kəlmə söz belə demədi. Nə dedisə, dinə aid. Nə dedisə, hamısı qaraşdılar, Allah s.ə.v. aldın dedi. Rəbbimiz onu öyrətdi, o da bizə çatdırdı. Əslində Allah Rasulü s.ə.v. nə yazma bilirdi, nə oxuma bilirdi. Bu da Allahın hikmətindəndir. Ki, yəni, Ələb gövmü artık bildi ki, yani bu bilsin ki bu Allah'tandır. Bilmir daha hepsini yazmağı, pozmağı. Düzdür mü? Ve Allah subhanahu wa ta'ala Resulullah sallallahu aleyhi ve sellem diliyle onu bize artık istisna elədi. Yani ne istisna elədi? Bildirildi ki, yani elm, bəli, elm ve onun əhli istisnadır. Lənətdən yani. لأن العالم لا يصلح حاله إلا بعلم الرسول صلى الله عليه وسلم. لأن العالم بالي. Ona görə ki alam heç ya mümkün deyil ki Allah Resulü sallallahu aleyhi ve sellemin elmi onda olmadan yani yaşasın. Yani belə hətta bir dünya tərzini belə yaşasın. Mümkünyyət yoxdur. Sənə niyə görə? Ona görə ki dünyada beləsən yediğin, içtiğin şey genelde Allah Resulü sallallahu aleyhi ve sellem sünnesine qayıtmalısın.
O elimə qayıtmalısan. Halaldır, haramdır. Caizdir, caiz deyil. Düzdür mü qaraş? Hamısı bax budur. فَمَنْ أَتَى بِهَذِهِ الْأُمُورُ الْأَرْبَعَةِ فَهَذَا الَّذ۪ي اِسْتَسْنَاهُ اللّٰهُ تَبَارَكَ تَعَلَى مِنَ الْخُسْرَانِ وَدَلَّ عَلَى أَنَّهُمْ مِنْ اَهْلِ الْفَوْزِ وَالْفَلَحِ Demek kim qaraşdır bu dört məsələnin özündə bir eləyərsə, o deyir, o şəxslər ki, Allah subhanahu wa ta'la onları istisna elədi. Və onlar ikinci ayətə daxil olmurlar artıq. Xusrandan uzaqdılar. وَدَلَّ عَلَى أَنَّهُ مِنْ اَهْلِ الْفَوْزِ وَالْفَلَحِ Ve onlardır. Yani ne? Fələh, yani sevinç və nicat tapan yani qövmlər. İlləl-ləzin əmənu. O şəxslər ki, iman gətirdilər. Əmənu billahi təbərkə və təalə və nəbiyyihi. Və bi nəbiyyihi. Yani kimə iman gətirdilər? Allaha və onun elçisinə. Və bil kitabil münəzzəli. Və həmçində nəyə qarışdılar? Kitaba. Nazil olan kitaba. Alə qalbi Rasul s.a.v. Hansı ki Allah subhanahu wa ta'ala Rasulullah s.a.v. qəlbinə indirdi onu, vəhy elədi. İlləl-ləzin əmən və əmili salihəti və təvəsabil haqq və təvəsabil sabr. Və həzi ərbaqdu umur. Nədir? Dört tənə məsələ burada. Əl-ilm, birinci, ilm, öyrənmək. İkinci nədir? Və əməlu bihi, ona əməl eləmək. Üçüncü nədir? Və dəvətu iləyhi, ona çağırmaq, dəvət eləmək, haqqı tövsiyə eləmək. Dördü nədir qardaş? Və səbru aləzə fihi. Və o yolda olan çətinliklərə, əziyyətlərə səbirləmək. Və bu dört məsələ. Və qəd təəccəbu l-insanu min qavlihi Rabbina təbərəkə və təalə. İnsan deyir, o bizim təəccüblənsin Allah subhanahu wa ta'ala bu sözündən. Hansı sözündən? Yəni, haqqı tövsiyədən sonra səbir gəlir. İnsan o yüzden təəccüblü deyilsin. Allah subhanahu wa ta'ala niyə görə bunu bizə tövsiyə edir burada? لِمَاذَا ذُكِرَ السَّبْرُ هَا هُنَا بَعْدَ الْأَمْرِ بِالتَّوَاسِبِ الْحَقِّ Niyə görə burada zikr olunub, yani insanlara haqqı tövsiyə edən sonra səbir? لِأَنَّا مِنَ الْمَعْلُومِ Ona görə ki, məlumdur. Aydındır ki, اَنَّ الْاِنْسَانِ اِذَا دَعَ اِلَى الْخَيْرِ Eğer insan xeyre çağırarsa, xeyre davet ederse, فَاِنَّهُ لَابُدَّ اَنْ يَجِدَ مِنْ مُعَاكَسَاتِ شَيْطَانِ وَاَوْلِيَائِهِ Yani mümkün değil ki insan eğer xeyre çağırırsa ne olsun? Neyi gözlesin? Şeytanın ve onun dostlarının hüzumlarını. Hüzum eləyəcəklər. Şeytan ve onun dostları. Eğer insan xeyre çağırırsa bil ki buna mümkün değil. Bundan kaçma mümkün değil. Ona göre de Allah subhanahu ne deyir? Səbir elə yanına. Xeyre çağırırsan səbir elə ona. Dəvət edirsən səbir elə ona. Elm alacaqsan, orada səbirləməlisən. Ölkənə əməl edəcəksən, yenə səbirləyəcəksən. Çağıracaqsan, yenə səbirləyəcəksən. Hamısında səbir ehtiyac var. Elm alsan, biri görürsən, bir məşəqqətlər gəlir. Əməl edəcəksən, görürsən, məşəqqətlər gəlir. Hamısında səbirləməlisən. Dəvət edəcəksən, yenə hamısının adlar qoyurlar. Və s. ilə axir. Bunlar hamısını yenə məlisən, səbirləməlisən. Mə yəhtəcü ilə sabri. Lidəlik qalə Luqmana li ibnihi. Ona görə də Luqmana Aleyhisselam oğluna dedi: "Ya buneyye, aqimis salate ve'mur bil ma'rufi ve'nha anil munkari ve'sbir ala ma asabak." Luqman el-ayə. Luqman suresinin 17. ayəsindən bir qisim. Deyir: "Oğlum, namaz qıl. Yaxşı işlər görməyə əmr et. Pis işləri qadağan elə." Başına gələn çətinliklərə səbir et. Yəni, nə deməkdir? Artıq fikir versən siz, qardaşlar. Yəni, sən artıq yaxşı işləri əmr eləyib, pislərini çəkindirəcəksənsə, bil ki, sən səbirə ehtiyacın var. Mümkün deyil. Gələcəkdir. Şeytan, onun ordusu hücuma başlayacaqlar sənə. Adlar qoyacaqlar. Və yaxud da ki, və s. o müxtəlif hücumlar eləyəcəklər. Böhtənlər atacaqlar. Çünki sən xeyirə çağırırsan axı. Və insanlar, cinlər, necə biz şeytan da təhsil cinlərdən deyil, insanlardan da var. Düzdür mü qardaşlar? Onun üçün nə edəcəksən? Möhkəm olacaqsın, səbirli olacaqsın. فَأَمَرُ بِالصَّبْرِ بَعْدَ أَمْرِهِ بِالْأَمْرِ بِالْمَعْرُوفِ Şir verin, şeyhlə nədir? Deyir ki, ona deyir, sabır, səbri əmr elədi. Nə vaxt? Yəni, gözəl işləri, yaxşı işləri əmr eləndən sonra.
Düzdür? Ve emrihi bin nehyi anil munkeri ve hemsinde pis işlerden çekindirenden sonra, yaxşı işler emrilenden sonra ne dedi ona? Sabrile. Fe izâ emara ve nehâ felâbuden yusîbehu minel ezâ mâ lâ ya'lemuhu illallah. Deyir ki, ecerlerim emirledise ve qadağan eledise, yani emirledi yaxşı işleri ve pis işlerden çekindirdise, yani mümkün değil ki ona deyir, yani əziyyətlər baş verecekti. Onu da heç kim bilmir, yalnız Allah'tan başka. Ne əziyyətlər gözləyir onu. Ve necə biliriz ki, şeyh burada qeyd edir, ve Peygamberimiz Muhammed s.a.v. ve Nebi s.a.v. kâne a'zamun nâsi izâen fî hâzihil hayâ. Fəqad vaqa aleyhim ve huvə eşraful xalqi. Mâ huvə ma'lumun. Ma anna nabi sallallahu aleyhi ve sellem ma dalla illa ala al-khayr wa ma da'a illa ilayhi. Tesella peygamberimiz sallallahu aleyhi ve sellem insanların en azametlisi idi. Hayada. Ondan hayalı birisi yok idi. Düzdür mü kardeşler? Hatta bunu müşrikler bile yani bilirlerdi. Berkarar bilirlerdi. Emin kimi tanınırdı. Düzdür? Fakat vaka aleyhi. Ve ne oldu? Neler baş verdi ona? Fikir verin. Ve hu eşrafı xalqi. Ve insanların, yaradılanların en şereflisiydi Peygamber sallallahu aleyhi ve sellem. Ve bu da məlumdu. Mâ ennin nebi sallallahu aleyhi ve sellem. Ve neler baş verdi? Neler əziyyətler verdi? Buna bakmayarak ki Allah Resulü sallallahu aleyhi ve sellem heç vaxt xeyirden başka heç bir şey çağırmadı. Veyahut da xeyirden başka heç bir şey işare eləmədi. Yalnız xeyirə çağırdı, dəvət elədi və yaxud işarə elədi. Yəni nə oldu? Görürüz nələr, yəni hamımız məlumdur ki, nə əziyyətlər çəkdi Allah Rəsulü sallallahu əleyhi və səlləm bu yolda. Aləl-insan an yəctəhidə fi ma'rifəti dinir rasuli ləzi bə'əthəllahu təbərək təbihin nəbiyyə əl-xatəmə sallallahu əleyhi və səlləm. İnsana vacibdir ki, nə eləsin? Yəni iştihad eləsin. Allah Resulü sallallahu aleyhi ve sellemin tanıması ve Allah subhanahu wa ta'ala onu yani ne ile gönderip onu bilmesi vacibdir. Peygamber sallallahu aleyhi ve sellem tanıması peygamberlerin yani sonu olan. Ve en yectehide fi ma'rifeti'l usul ve hemsindeki esasları bilmekte çalışmalı insan. Lian al-furu'a la tentabit وهي كثيرة كثرة ضافية ضافية بحيث إن الإنسان لا يستطيع لها حصرا والمستجدات تتجدد مع توارد العصور والأزمان. Ona göre ki kardeşler, insan ecerlerim usulları öğrense artık onda esas olacaktı. Ama furular, budaklar artık usullardan çıkanlar, onlar çoktu. Ve zaman keçdiysen, vaxt keçdiysen, onlar daha da artırırlar. Yani ihtiyac olur onların artırılmasına. Mesela daha genişlendirilmesine. Ama sen esasları bilsen Allah'ın izniyle, artık esas sende olacaktı. Esaslar bilmek asandı. فَأَمَّ الْاُصُولَ فَاِنَّهَا ثَابِدَةٌ. Ama esaslar onlar sabitti. Artmıyorlar, azalmıyorlar. Esastı. Ve Nebi sallallahu aleyhi ve sellem su'le an misli hadil emr. Fakat ca'ahu sahabiyyu fekale ya Resulallah inna şerayel islami kad kethurat aleyye fedullani ala emrin temestaku bihi cami'. Nedir ki deyir? Allah Resulü sallallahu aleyhi ve sellemden sabit olubdu ve baş verdi bu. Bir tane sahabe geldi su'le an misli hadil, yani bunun yani yakın bir meselede Peygamber sallallahu aleyhi ve sellemden soruştu. Sahabe geldi onun yanına, dedi ey Allah'ın elçisi, yani İslam'ın yani şeriatları, İslam'ın yani elmi mənim için yani çoxalıbdır, çoxdur. Mənə o ağır gəlir. Mənə deyir elə şey yani örgət ki, onlar orada cəm olunsun. Fəqalə Nəbi sallallahu aleyhi ve sellem, lə yəzəv lisənəkə rətbən bi zikrilləhi cəllə və alə. Sənin deyir, dilin deyir, daim islah olsun Allah'ın zikriyle. Daim Allah subhanahu zikir elə. Diyanmasın dilin. Allah Resulü sallallahu aleyhi ve sellem dedi bunu. Ve
لقد دلنا النبي صلى الله عليه وسلم كما دلنا الله عز وجل على أن الاستغفار من أعظم ما يتقرب به العبد إلى الله تبارك. الله رسول صلى الله عليه وسلم bizi yöneltti haram istiğfara ve bildirdi ki bu istiğfar en azametli bir zikirdir ki Allah subhanahu wa ta'ala'ya kulu yakınlaştıran. لِأَنَّ الْعَبْدَ لَا يَخْلُ مِنَ الذَّنْبِ. Onu göre ki kul deyir, mümkün değil ki günahı koysun qırağa. Daim günah eləyir. Nəsə. Onu göre de daim istiğfar diləməyə Allah Resulü sallallahu aleyhi ve sellem bize işare elədi. Ona yönəltdi. Ki kul daim gələ istiğfar eləsin. وَالنَّاسُ لَهُمْ تَبَقَاتٌ ثَلَاسَ. Ve insan da deyir, üç tane tabakadan ibarətdir. لَا يُمْكُنْ أَنْ يُوْجَدَ الْمَرْءُ فِي غَيْرِ هَذِي تَبَقَاتِ. Mümkün değil ki, bir şəxs deyir, bu üç tane tabakadan geri bir tabakaya daxil olsun. Birincisi nədir? اِمَّا أَنْ يَكُونَ فِي نِعْمَةٍ. Ya deyir, insan deyir, nimet فَحَقُّهَا اَشْشُكُرُ. Onun haqqı nədir? Şükürləməlidir. Birinci nə oldu qardaşlar? Yəni o nimətsindədir. Haqqı nədir onun? Şükürləməlidir. İkinci nədir? وَاِمَّنْ يَكُونَ ف۪ي بَلِيَّةٍ وَمُس۪يبَةٍ. Və yaxud da ki, ikinci şəxsdə ki, ya ona bir musibət baş veribdir, ya da bir bəla. فَحَقُّهَا اَشْشَبُرُ. Onun haqqı nədir? Səbirləməlidir. Birinci, nimətsində. İkinci, ya musibət ona baş verir, ya da bir bəla. Bunun da haqqı nədir? Səbirləməlidir. وَاِمَّنْ يَكُونَ ف۪ي ذَنْبٍ وَخَطِئَةٍ. Və yaxud da ki, üçüncü şəxsdə ki, ya o günah içindədir, ya da ki, xatalar içindədir. فَحَقُّهُ ذَٰلِكَ اَتْتَوْبَ وَالْاِسْتِغْفَارِ. Onun haqqı nədir? Tövbə eləməlidir və həmsi istiğfar diləməlidir. Yəni, insanlar qarşıda bu üç qismə bölünür. Bundan başqa yanı. Şimdi şeyh gibi elədir, bu üst təbəqəyə bölünür. Birinci nə olduğu qarşı? Nimətsində. İkinci nədir? Ya ona müsibət bir baş veribdir, yaxud da ki, bəla. Üçüncü nədir? Ya günah, ya da xata içindədir. Birinci nədir? Haqqı şükürləməlidir. İkinci nədir? Səbirləməlidir. Üçüncü nədir? Tövbə və həmçində istiğfar diləməlidir. فَإِمَّا أَنْ يُصَابَ بِالنِّعْمَةِ فَيَجِبُ عَلَيْهِ الشُّكُرُ. Yədir, onun deyir, başına deyir, bir harası nimət, yəni nimət gəlib, düzdürmü? Nimət bəxş olunmura. Onun üzərinə düşür şükür etsin. وَاِمَّا يُصَابَ بِمَا يَكْرَهُهُ فَوَاجِبٌ عَلَيْهِ الصَّبُرُ. Və yaxud da ki, ona deyir, baş verib nə, hansı şey ki, ikrah eləyir. Və burada da ki, vacibdir ki, onun üzərinə səbir eləsin. فَالصَّبْرُ وَاجِبٌ عَلَى الْمُسْلِمِينَ. Və səbir vacibdir müsəlmanlara. وَاَمَّا شُكْرُ اَمَّا الرِّضَى. Amma o ki, qaldı şükürə və razılığa. فَلَيْسَ بِوَاجِبٍ. Bu deyir, vacib deyil. Nə də? Müsibətdə yanı gedir söhbət. Yəni, şükür eləmək müsibətdə və həmçində razı qalmaq vacib deyil. Fi asahil qavleyn. Yəni, ən səhih yəni, qovullərdə budur ki, yəni vacib deyil. Deyənlər var ki, onu da vacib görənlər var. Hətta müsibət gələndə belə şükür eləməlisən və razı qalmalısın. Amma şeyx burada qeyd edir ki, nədir? Vacib deyil. Və hünə eləkə mən qalə. İnne rida bil musibeti vacibun. Bəzi alimlər dedi ki, müsibət baş veribsə razı qalman vacibdir. Walakin hada fil haqiqati laysa bi rajihin inda al ulama. Və həqiqi olaraq da deyir, bu deyir alimlərdə racih deyil. Ki yəni müsibət baş verirsə razı qalmağın ondan. Yox, səbirləmən bu heç vacibdir. İxtilaf yoxdur. Lianna qad la la tesmahu nefsu bir rida. Ola bilsin ki, insanın deyir, nəfsidir ona deyir, yol vermirdi onun razı qalma o şeyinə. Gələn bir müsibətlə. Olmur, qala bilmir də razı. Amma səbirləmək vacibdir. Və yəcibu aleyhi əs-sabr. Amma onun üzərinə düşür nə? Səbirləmək. Və Nəbi sallallahu əleyhi və səlləm əxbara ənnə səbr ində sadamətil ulə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bizə deyir, xəbər verdi ki, əsasdır, o deyir, müsibət ilk gələndədir səbirləmək. Onu deyir, qarşılama, səbirdən qarşılamalısın, qarşılama bilməlisin. Qad mərrə Nəbi sallallahu əleyhi və səlləm alə imraətin ində qabri təbki. Peyğəmbər sallallahu əleyhi və səlləm bir gün bir qadının yanından keçir, qəbrin yanında durub ağlayır. Fəqalə ləhə. Allah Rasulü sallallahu əleyhi və səlləm dedi ona, yə əmətəllah.
Eydir Allah'ın quru. Əmə bizdə abdu, əmə isə nədir? Qadın cinsində gedir. Ya ametəllahi. Eydir Allah'ın qulu. İttəqilləh, fəsbiri. Allahdan qor və səbir elə. Allah Resulü s.a.v. deyir. Və o da ki, Allah Resulü s.a.v. tanımır. وَلَمْ تَكُنْ تَعْرِفُ رَسُولُ صَلَّى اللّٰهِ عَلَيْهِ رَسُولَ اللّٰهِ صَلَّى اللّٰهِ عَلَيْهِ سَلَّمْ O da Allah Resulü sallallahu aleyhi ve sellem tanımırdı. فَقَالَتْ اِلَيْكَ عَنِّي Deyir, menden uzak ol. Menden uzak ol. فَاِنَّكَ لَمْ تُصَبْ مِثْلِ مُسِبَتِ Sen deyir, benim deyir, musibetime düşmemişsin. Benim musibetimi görmemişsin. Menden uzak ol. فَلَمْ يُعَقِّبْ Resulü sallallahu aleyhi ve sellem. Allah Resulü sallallahu aleyhi ve sellem ona bir heç nə demədi. Nə də cəzalandırmadı. Və mədə lətifətihi və rəşidən. O nə? Lütfkarlıqla və gözəl şəkildə çıxıb gedir. Heç nə demədən, nə eləmədən. Fəqalə ləhə mən hədərə. Və orada olan insanlardan biri dedi ona. Vay həki. Vay olsun sənə. Ərəblərlə belə şey var da belə nətər dedi. Sənə vay olsun sənə. Sən neynədin, nə qardın? Yəni, bu o deməkdir. Bizdə olaraq belə deyirlər. İnnehu Rasulullah sallallahu aleyhi ve sellem. O deyir Allah'ın elçisiydi. Fekamet. O durdu hemen. Teşeddet. Ha, teşteddu fi eserihi. Hatta vasalet ila beytihi. Neynedi? Şiddetli şekilde Allah Resulü sallallahu aleyhi ve sellemin hirziyle gitti. Hatta çattığın evine. Felem tecid aleyhi bevvabin. Orada da deyir hiç kimi tapır kapının arzında. Feste zenet aleyhi. Allah Resulü sallallahu aleyhi ve sellem icazə alır girməyə. Fe uzene leha ve ona icazə verir. Fekalet. Ya Resulullah ey Allah'ın elçisi. Lem e'arifke. Mən deyir sənin deyir tanımadım. Bilmədim. Sən ya Allah'ın elçisisin. Kale. İnneme sabru inde sadametul ula. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki. Həqiqətən deyir, səbir deyir, nə vaxt olur? İlk gələndə müsibət. Sanki ilk vuruluşda səbir odur. Onu qarşılama bacara bilərsən. Çünki qaraşlar niyə görə? Ona görə istəsən də istəməsən, sonra mı artıq sən bununla razılaşsan. Bu nə müsibət olsa da belə razılaşsan, nə olsa. Onsuz ki, qəbul edirsən ki, da artıq bunun ölən olubsa da misal onu qaytara bilmərsən, mal gedibsə bunu gətirə bilmərsən və s. axır. Və bizim də üzərimizə düşür qardaşlar, necə ki Allah Subhanahu va Taala bizə öyrətdi, bir müsibət baş verəndə Allah qorusun hər birimizi və hər birimizi bizim gücümüz çatmadığımız imtahanlardan. Allah qorusun. Rəbbimiz bizim gücümüz çatmadığımızı bizə yükləməsin. İnna lillahi və inna ileyhi raciun. İnna həqiqətən biz, yəni Allah'a məxsus, yəni ondan gəldik. Və inna ileyhi raciun. Və həqiqətən biz ona dönəcəyik. Bunu deyirsən. Yəni, fərqi yoxdur, o müsibət baş verir. Kimsə getdi artıq, bilirsən ki, onsuz biz Allahdan gəlmişdik, Rəbbimizdən. Biz ona məxsus idik və döndü ona. Və yaxud da ki, elə bu Allahın izni ilə bunu deyirik, bəli. Budur, qaraşlar, baxın, yəni, bu balaca bir risalədən deyək, kitabçıdan deyək, olan bir yəni ki, faydalar, Allah subhanahu bizə istifadən eləsin. Rəbbimizdən dilərəm ki, bizim hər birimizin bu sağ tərəfimizdən verilən əməllər kimi yəni verilsin qiyamət günü. Həmçində Allah subhanahu bir daha diləyirəm, Allah sizə bərəkət versin, Allah sizin, yəni bizim qardaşlığımız daim qorusun və Rəbbimiz bizi şeytanın hiləsindən, fitnəsindən, insanların, pis insanların, xəbislərin fitnələrindən, şərlərindən qorusun. Hilələrindən və həmçində ki, Allah subhanahu wa ta'ala deyirəm ki, bizim ölkəmizdə olan əmin-amanlığı qorusun Rəbbimiz. Və Allah subhanahu wa ta'ala bizim ölkəmizə, başçımıza kimlər hilə qurursa ki, onu məsəl üçün alçatmaq üçün və s. nəsə də belə bir şeylər ki, onu nəsə belə hilələr qururlar ki, onun məsələn şərəfini alçatmaq üçün və yaxud da nələrsə ölkəmizin başına gətirmək üçün Allah subhanahu wa ta'ala özü onlara hilə qursun. Və həmçində ki, Allah subhanahu wa ta'ala başçımıza qərarlar verməkdə düzgün yardım eləsin. Allah subhanahu wa ta'ala qarşıda bir daha sizlərə bərəkət versin. Şad oldum hər birinizdən görüşməyə. Və Allah subhanahu wa ta'ala bizi firdevsi cənnəti əhlinə eləsin. Rəbbimizin cəmalını görən
Allah Resulü sallallahu aleyhi ve sellemin qonşuları eləsin. Subhanakallahumma bihamdik, əşhədu ən la ilahə illə əntə, əstəğfiruka və etubu ileyk.